düşmənimiz deyil. Rafiq Xan, sən deyirəm, ama barmaq silkəliyə silkəliyə deyirəm. Kamran Cəfərov, sizi silərəm ha. Ümumiyyəcə sizi bu sosial şəbəkələrdən də silərəm. Deyirəm sizə ha. Deyirəm ki, bak buradan sizə barmaq silkələyəm. Və bunu kimi bəzi Milli Şurada olan adamlar, adamcıqlar. Xatiyyə bəzindən varsa bir iki o xəyanətkarlar. Deyirəm, hamınıza deyirəm. Mənə durub demeyin ki, erməni düşməndir. Mənə deyin, birinci düşmənimiz Əliyev rejimidir, ikinci erməni deyin, üçüncü erməni deyin, dördüncü erməni deyin. Mənə heç kim çıxsın bir nəfər qəhbənin balası, bir nəfər qəhbənin balası subut eləsin ki, Ermənistandan önəmli bizim düşmən yoxdur. Bir dənə qəhbənin balası çıxsın subut eləsin. Mən də ona subut eləyim ki, Ermənistandan önəmli düşmən birinci Əliyevlərdir. Bu Paşayevlər, Əliyevlər. Bu rejim. İkinci Rusiyadır. Üçüncü Fars Molla rejimidir. Dördüncü Ermənidir. Ermənin bizdən düşmən olma nə gücü var, nə kapasitəsi var. Çıxışlarımı çıxardırlar, kontekstdən paylaşırlar. Qabil erməni sevən olub bu. Mən erməni zat sevən deyiləm. Mən səngərdə, qan tökəndə, mənim ermənilər başıma pul qoyanda, ermənilər mənim qarşımda sikan deşiyi axtarırdı girməyə, mən necə komandir olmuşam, hamı onu gözəl bilir. Kimsə mənə durub vətənpərvəri, nə bilim, nəlik dərs keçməsin. Ailəmizdə hamı cəbhədə olub, əksəriyyətimiz yaralanmışıq, şəhid vermişik, için düşənimiz olub. Mən kimsə durub nəsə, burada durub nəsə şeyləmək dərsi keçməsin burada. Ona baxın, sizə göstərirəm. Bax, kamera, onu paylaşırsan ha, deyirsən, ay Amerika bellədir, ay Amerikadan yaxınlaşmaq, ay bizim əsrimizi döymüşdü ya. Əsrimizi döyməyə Amerika, nə bilim, reaksiya vermişdi ya, verməmişdi. Ay, nə danışsan, neysə, nə gözümüzə soxsan, Amerika belə gəldi, o biri belə gəldi, cungili belə gəldi. Mən sənə deyirəm, ha, Heydər Əliyevin vaxtında... Hələ Heydər Əliyev ölməmişdən özləri deyirdilər ki, 4000-dən artıq bizim Ermənistanda əsirlərimiz var. 4000-dən artıq. 4000. Hətta dedilər ki, mən bildiyim qədərlə bu da yalan rəqəm idi. Çünki bunun əsil, bu əsirlərin sayı 7000-dən çox idi. 7000-dən çox idi. Və bir poz da verək, bir göstərək. Ala, bax, bax. Kamran, Rafiq, bax. Və yaxud xoş, nə də o, xoş qədəmi oxşadıram. O nə də o qadın, şey, nə də o, Milli Şurada var bir nəfər qadın, nə idi onun adı? Gültəkin Hacıbəyli, bax, baba, hanı bular? Hanı baba, bular hanı, mənə deyinə, baba, hanı? Ermənistanda olan yüzlərlə, minlərlə əsirlərimizdə taleyin oldu. 30 illik hakimiyyət. Bunların bir dənəsini, bir nəfərini geri almaq üçün çabaladı mı? Ha? Kamran? Ha? Hani bu oğlanlar haradadır Kamran? Ay Milli Şura, niyə danışmırsınız? Ha? Haradadır bunlar? Deyəcəksə, bunlar çoxdan oldu, getdi, nə bilə. Yaxşı, İlhamın savaşı deyildi bu. Elçi bəyin savaşı deyəcəksiniz. Xalqın savaşı idi. Bunlar başqa, öz elədiklərini öz həll eləyirlər. Yaxşı, sual ortaya çıxır. Və ya ki, indi bu deyək, hələ mənim məlumatıma görə son döyüşlərdə 44 günlük savaşdan bəri 173-ü idi, ikisi də oldu, 175 əsrimiz var orada, 175 əsrimiz var. Bir dənə erməni əsrini qoymadı, hamısını apardı. Amma İlham Əliyev, İlham Əliyev bircə dənə, bircə nəfər əsrimizin geri qaytarılması üçün çabaladı mı? Ha? Bu valideyndir, valideyndir, valideyn xiyardır, valideyn xiyardır. Valideyn qandondur. Qandondur. Adam deyil valideyn. Valideyn sanki uşağı ağacın coğuşundan çıxıbmış valideyn. Valideyn deyir ki, İlham öldürdün, o biri balam da sağ qurban. Bacı deyir ki, yasamalda qardaşım apardı polis. Yatağından apardı, arvadının yatağından. Sən məni də apar gələndə və məni də apar, düz elədi. Ay valideyn, xiyar, sən bilmirsən ki, ya, sən mən şəxsən nifrət edirəm. Şəxsən nifrət edirəm sənin kimi valideynə. Sən bilirsən ki, sənin uşağın əsirlikdədir.
Sen 3 hedefe mekabili nefrine çık. Hele gandon nefrine çıkma. He. Ne danıştın o? Kurbandı ne de orada bir gandon var. Ama o nefrine çıkma. Ola anca ölülerden çeşmişten danışır. Pok yine onun öz auditoryanın aslında başka iş kim ona bakmıyor. Ha. Ay gazi, hakkı tapdalanan gazi. Ay hakkı tapdalanan şehit anası başımızın tacı. Ay oğlu için düşmüş. Bir toyuğu için düşen dağıdır çeperi. Gece sere kim yatmır. Özünü canavara yedirdir ama için düşen kuzusunu aktarır. Oğlun esirikdədir. Ama sen bugün Qabil'in efirine çıkıp oğlunun esirikten çıkması için feryat edilmirsən. Götün çatmır senin. Seni susturublar. Seni korkutublar. Ay şehit anaları. Ay gazi anaları. Yarımcan gazi anaları. Ay oğlu yarımcan xəstə olanlar, anadan gelme əlil olanlar. Ay oğlu əsirikdə olanlar. Ay bədbəxtlər, siz nədən qorxursunuz? Sizin ciyərinizi paramparça eləyib söküblər. Siz nədən qorxursunuz? Sənin oğlun ölüb, öldürülüb veyahut qazi yara aldı ağır durumda ölümə tərk edilib veyahut Qarabağda əsir düşüb əsirikdədir. Veyahut haksız türmeye salıblar. Beton üstünde 10 il 20 il günahsız yatızdırlar. Kimin eziyeti çekir? Ama sen valideyn korkursa. Korkursa ne gün desen sen. Heyvan heyvandır ki balası için özünü ölüm atır. Sen ama balanın hakkını diyemirsen ki polis kapını döyecek. Ne bileyim seni incitecek. Seni koy min şaklıya bölsün. Yedi dağın başına atıp 7 tikeye bölüp kargalara, kuzgunlara yem eləsin. Sen balanın geleceği için, balanın hayatı için canını kurban veresi oğul soyundan olan döyülsən mi? Yoksa sen hansı xiyara oxşadın axı? Rus divan deyirdi, vova deyirdi. Ne bileyim bunlar uşaq 18 yaş olanda götüne bir təpik vurur deyir, get dolan deyir. Vallahi Ruslara baksan valideyn için analar dağıdır ya oranı. Elə videolar elinize keçir de biz onları göstermeyiz çok vaxtı. Kurallara da zidd olur. Hani bak 150-170'e kadar əsir var Ermənistanda. Hani 175 nəfər əsrimizin valideynler niye bura çıkmır? Niye bura çıkmır? Ha? Niye bura çıkmır? Hani hakkı verilmeyen şehit anaları niye bura çıkmır? Hani? O kadar insanın bir kubik koydular tabutuna gönderdiler. Bir kubik, bir gol koydular, kıça koydular. Gönder. Hani onlar niye çıkıp haklarına demirler? Niye demirler benim balam hanım? Ha? Hani 12 binden çok uşak eliyeler döneminde itkin çüftü. Uşak ey uşak. Organlarına göre. Uşak alveri, insan alveri. 12 bin uşak itkin çüftü. Hani? La detdomdan da itkin çıxıb. Hani olan əmsi dayısı yoxdur mu? Ay nə xiyar olduq ha bizə. Biz bir Allah'ın ağır bir sınağından keçdik. Bitir ucu. Sınağın sonuna gəlib çatmış. Ama sabah o yetimxanada büyüyen uşaqlara mən qol qənəd olacağım. Devlet hamısına ata baba olacak. Bak bugün məni öldürsələr, Əliyevlər. Almanya məndən yaxşı mənim evladıma baxacaq. Yaxşı sabah biz hakimiyyətə gələndə bütün o yetimlər evində, bütün o kimsəzlərə, hətta imkansız çox zor durumda heç kimin kömək eləmədiyi ailələrə biz qol açacağıq, qucaq açacağıq. Onların biz arxa dayağı olacağıq. Ən yüksək səviyyədə onlara dövlət qayğısı olacaq. Bəs onun əmisi, dayısı, onlar qabağa çəkildikcə necə onun üzünə baxacaq? Ha? Necə? Axı onların dövlət toyuna qədər eləyəcək. Maşına hər bir şəraitini yaradacaq. Necə sən deyəcəksən əmiyəm mən? Necə deyəcəksən dayıyam mən? Ha? Ama o bugün yetim olmasaydı, o bugün kasıb olmasaydı, hansı vəzifədə olur, ne kadar adam olacak? Mən bilirəm, mən açıq deyirəm, gizlətmirəm. İsrail'de benim hakimiyyətə gəlməyim için böyle işler gedir, and olsun Allah. Ay buradadırlar, yalan deyirəmsə desinler qabili, oğraşsan sən yalan deyirsən. Amerika'da, Avropada çok büyük hərəkətlənmə gedir Qabilin prezident olması için. Açıq deyirəm. Hansı görüşlerim olur gizli şekilde? Bəziləri dedi, mən belə görüş çıxartdım demək, görüşe gedən belə gedir. Ala bax, birinə göstermişəm. Dersini alıp oturup yerinde. Hani çok xod gedirdi, iğnesini vurmuşam. Deməli, benim çok büyük işler gedir. Xalq tərəfindən de en çok sevilen, hatta deyirdim belki de, Əli Kərimdən çok sevilen adam benim. Sadece indi səs verməz ad keçirilende CHP, Milli Şura, siyasiləşmiş təbəqə əlbəttə ki, Əli Kərimiyə çok səs verir. Ama belə götürəndə
Məni Əli Kərimdə də çox tanıyırlar, sevirlər. Bunun üçün hər cürə artistlik də eləmişik, hər cürə qəhrəmanlıq da eləmişik, hər cürə istirablar da yaşamışıq bunun üçün. Və bir gündə ən azı 3 saat, ən çoxu 18 saat yayımda olaraq sevmişik, sevdirmişik xalqa özümüzü. Sadəcə olaraq deyirəm ki, çox böyük işlər gedir. Bax indi bugün əmi yox, hani mənim dayım, hani dayım? Hani mənim əmilərim, dayılarım, bibilərim, bibim uşaqları? Hani mənim qardaşlarım? Hani? Hardadır? Hani nəslim, köküm, kəndim, köyüm? Hani? Aa, sabah ama mən o prezident kürsüsünə çıxıb. Demirəm imenli ən başda prezident. Ola bilər prezident olmaram, baş nazir olaram. Ola bilər müdafiə nazir olaram. Ola bilər. Axırı ki, mən bilirəm hara qədər ucalacağım. Məni ucaldan ucaldır. Mənim arxamda elə böyük qüvvə durub ki, elə böyük. Birinci Allah, ikinci Allahdan sonra ən böyük qüvvə durub. Mənim arxamda. Görəcəksiniz hara qədər gələcək. Görəcəksiniz hara qədər gələcək. Deməli, əzizim vətənlərim, dəyərli soydaşlarım, ölməsəm sağ qalsam, ən yüksək zirvələrə qədər gələcəm. Ölsəm də mənim davamçılarım var, elə ailəmdə də, qıraqda da. Mənim qisasımı necə lazım da alacaq? Amma sabah o kürsüyə gələndə o qədər qohumlar çıxacaq, o qədər mənim dostlar, mən səni belə dəstəklərdim. Ələ, nə bomba! Ələ, sən ürəksən, sənin yolunda qabil, bilirsən səni mən necə sevirdim. Qabil, yer altı dünya məndən sonra, hamımız beylərin adamıymış, sizə tutar nə, tutar nə? Anınız hakimiyyətin sifarişindən bloger bıçaqlayan döyəniymişsiniz, tutar nə? Mən yanımda ilə söhbət eləməyin, da qutardı ya. Mən bir iki dənə düzdür, namiyok attım sağdan soldan, TikToklarda da paylaşıldı. Hadi hamımız beylərin adamıymış sizə, qutarı nə? Hakimiyyətə gələndə danışarıq, qutarı nə? Hamımız hakimiyyətin sifarişini yerinə yetirirmiş sizə, qutarı nə? Mən ağzımı açdırmayın, ilə hakimiyyətlə kozur vermək istəmirəm. İstifadə vermək istəmirəm. Sabahı var bunun. Hani qabil sən nə ötür? Mən talış balalar deyirəm. Can deyirəm, can deyirəm sizə. Mənim o bilən düşmənim var da, mənə baxıb bu adam düzəməlli adam döyüzə. Talışlar dedi, ananı qayırıb. Bacını qayırıb sənə uğraş, meyvəli bazı. Ananı qayırıb, bacını qayırıb. Ha? Sənə 5 manat pul atıb. Yox, deyir, mənim pensiyamı düzəldir, nə bu? Deyir, səni var yoxmu belliyim. Deyir, qabilin niyə dalından danışır? Talışlar götünü dağılıb qoyub ona. İndi nədir 5 dənə? Talış mı gərək hansısa bir kədəbəylə aşığı başa salsın? Mən başa düşmürəm. Mən belə qardaşlar zəng eləyir. İndi başqa qardaşlar da deyir. Qabil, bir sən də nədir? Mən çox imkanlı adamam, bilirsən. Mənim yaxşı çəkən dostlarım var. Səni də sevirlər.